Bu il şəhərlər arası yolların çəkilişinə və kənd yollarının tikintisinə vəsait nəzərdə tutulub. Uxas xəbər verir ki, bunu Prezident İlham Əliyev Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Saleh Məmmədovla görüşündə dilə gətirib. Prezident bildirib ki, Bakı qəsəbələrinin yollarına diqqət yetirilməlidir. O cümlədən son dəfə mən sizə tapşırıq verdim ki, Bakı qəsəbələrinin yollarına da diqqət yetirilsin. Bakının həm qəsəbələr arası, həm də qəsəbə daxili yolları təmir olunmalıdır. Yeni yollar çəkilməlidir. Bəzi yerlərdə hələ torpaq yolları mövcuddur. Torpaq yollar olmamalıdır. Qəsəbə daxili yollara asfalt vurulmalıdır.